Unutma, quyunun dibine düşmeyen Yusif, cah-cəlallı zirveye ucala bilmez. Bir zaman gelecek ki sen hem vəzifə və təbəqə, hem de mənəviyyatca yüksələcəksən. Bax, bu qanun əqrabalara da bir demək lazımdır ki, yığılın oturun yerinizdə yani. İnsanların həyatına bu qədər burnunuzu soxmuyor. İnsanların taleyinə bu qədər burnunuzu soxmuyor. Nə qədər olar ya, sən bunu belə elə, ağıllı məsləhət verməyə bacarırlar. Amma köməyə gələndə hamı çəkilir, yox mənim öz ailəm var, öz uşağım var. Amma gəlsinlər söz pəhləvanları, yığılacaqlar stolun başına, masanın başına, hər bir tərəfdən ağsaqqallıq, abirkəklik eləyəcək. Amma o son durumda nə olur? Bu adam özü gedir, öz evinə çəkilir, tək qalır, öz dərdi ilə baş-başa. Bir ömür yetmir bir insanı tanımaq üçün. Bəzən insanlar özlərini o qədər gözəl sənə təqdim eləyirlər ki, deyirsən ki, ilahi bundan yoxdur. Bu adamın ətəyində namaz qılınar deyə. Amma bir anın içində insanın sifəti elə dönür ki, dəhşətə gəlsən deyirsən, ilahi, bu insanın içində nələr yatırmış. Belki de her şeyi kabullenip hayatı akışına bırakmak lazım. Zorlamak bazen çözüm değildir. Ve zorla olan hiçbir şey güzel değildir.